qurban haqqında Quranda nə qədər ayə var? Qurban kəsmək haqqında. Vəl-budna cəalnaha lakum min şairillah. Allah deyir, o qurbanlar ki, aparırsınız, həcc əməlləri vaxtı keçirsiniz, o ilahi nişanələrdir. Ya başqa yerdə buyurur, fəkulu minha, o qurbandan özünüz də yeyə bilərsiniz. Özünüz də yeyə bilərsiniz. Və at'imul qaniyə vəl-mu'tərrə. Həm qanilərə verin, həm mu'tərlərə verin. Qani o kəsdir ki, az da versən qani olur, mu'tər odur ki, elə israrlı istəyir. Ona da verin o qurbandan. Həm özünüz yiyin, həm fəqirə verin, həm miskinə verin. Allah bunu deyir. Və davamında başqa yerdə, hələ o surədə də deyir, la yanalullah luhumuha və la dimauha və lakin yanaluhu ət-təqva minkum. O kəsdiyiniz qurbanların nə əti, nə qanı Allaha yetişir. Orada xalis niyyətiniz ki var kəsərkən, sırf Allah xatiri ki kesirsiniz, onlar gedir Allaha çatır.